Gözümə ən birinci rast gələn o komandada olan pozitiv abhava idi. Çoxdandır ki, mən bunu görməmişdim komandada. Komanda bir olaraq bir tam bir komandaydı. Və bu abhava çox xoş idi. İlk olaraq əmin oldum ki, evdə olan vaxtlarda onlar öz ailələri ilə, dostları ilə kifayət qədər vaxt keçirdilər və artıq komanda qayıdanda çox pozitiv bir ruhla qayıdıblar. Keçən il çətin bir il idi. Və bu çətinliklərə baxmayaraq 3-cü pillədə qərarlaşdıq. Mübarizəli bir il olacaq və bu mübarizəyə hazır olmalıyıq. Qeyd etdim ki, hədəflərimiz Avrokuboklardır. Avrokuboklarda gərgin bir mübarizə aparmaq üçün biz hazır olmalıyıq və inanıram ki, yaxşı olacaq. Yeni il, yeni baş məşqdən əlavə olaraq yeni məşqlər korpusu da buradadır artıq. Və onu da qeyd etmək istəyirəm ki, yeni qolkeeper məşqimiz də buradadır. Emil Babayev də bizə qoşuldu. Bizim idman departamentimiz 50-dən çox oyunçuya baxış keçirdiblər və 5-ində fokuslanıblar və ikisinə artıq təklif də göndərilib. Cavab gözləyirik. Mövqeyini deyəcəm bu hücumçulardır hər ikisi. Biri ola bilir ki, sağ winger kimi, amma oyunçu kimi, hücumçu kimi də çox yaxşıdır. Adlarını çox təəssüf ki, hal-hazırda deyə bilmərəm. Gözləntilim odur ki, nəinki Neftçi Azarkeş kimi, bir klubun rəhbəri kimi ancaq qələbə gözləyirəm onlardan. Qələbədən başqa əzmkarlı bir oyun olsun, ruhlarını meydançaya qoysunlar. Və həzmkar, sərtlik bir oyun gözləyirəm onlardan.